Realdasız, Formula 1 üzrə Azərbaycan Grand Prix-sinə yekun vuruldu. Son gündə həm Formula 1, həm Formula 2 yarışlarında final mərhələsi təşkil olunub. Formula 1 yarışlarında maraqlı hadisələr baş verib, təxminən 2 saat yarım davam edən yürüşdə bir sıra qəzalar qeydə alınıb. Əvvəlcə Renault'un Fransalı üzvü Sebastian Ocon qəza ilə üzləşib. 5-ci dövrədə mühərrikində problem yaranan Ocon yarışı yarımçıq dayandırıb. Ardınca Aston Martin'in Kanadalı üzvü Lance Stroll idarə etməni itirib və təhlükəsizlik bariyerinə çırpılıb və o da yarışla vidalaşıb. Ən maraqlı qəza isə Max Verstappen'in başına gəlib, belə deyək. Red Bull'un Niderlandlı üzvü lider olduğu bir vaxtda bolidinin təkəri partlayıb və məcburən yarışı dayandırmalı olub. Bundan isə onun komanda yoldaşı, Meksikalı Sergio Perez maksimum yararlanıb. Təxminən 306 kilometri hamıdan birinci qət edən Perez Azərbaycan Grand Prix-sinin qalibi olub. İkinci yerə Aston Martin'in Almanyalı üzvü Sebastian Vettel çıxıb. Ən güclü üçlüyü isə Ferrari'nin Monakolu üzvü Charles Leclerc qapıyıb. Xatırladaq ki, günorta saatlarında Formula 2 yarışlarında da çempion müəyyənləşmişdi. 28 dövrənin yekununda Hightech Grand Prix'nin Estonyalı üzvü Yuri Vips baş mükafata yerlənmişdi. Prema'nın Avstraliyalı üzvü Oscar Piastri ikinci, onun komanda yoldaşı Rusyalı Robert Schwarzman üçüncü olmuşdu. Və beləliklə də Azərbaycan Grand Prix'si Formula 1 üzrə 2021-ci il Azərbaycan Grand Prix'si başa çatdı. Realda qalın, realı izləməkdə davam edin.